Gədəbəydən yazılan rəyləri siz oxuyursunuzmu? Gədəbəydən yazır ki, Şirzad bizdə rəis işləyib. Orada 3-4 dənə qızı belə bu hala salıb. Azyaşlı Nərmin Quliyevanın qətlində təqsirli bilinən İlkin Süleymanovun Gəncə Ağır Cinayətlər Məhkəməsində keçiriləcək növbəti məhkəmə prosesi təxirə salınıb. Məhkəmə binası qarşısında mətbuata açıqlama verən İlkinin yaxınları və həmkəndiləri növbəti diqqət çəkən məqamları dilə gətiriblər. İlkinin həmkəndisi bildirib ki, Tovuz rayonunun keçmiş polis rəisi Şirzad Əskərov əvvəllər rəisi olduğu Gədəbəy rayonunda o rəis işlədiyi dönəmlərdə Nərmin Quliyeva cinayətinə bənzər hadisələr yaşanıb. Toy camatına ki, İlkinin arxasında durub bu cinayəti batırmağa qoymur. Əsr cinayət gedir, 100% Şirzaddır. Bu toy rəisinin, Gədəbəydə işləyir. Bax, onun rəylərini mən özüm oxumuşam. Hər kim cinayətdə səbəbdarsa, bu cinayəti törədirsə, bu cinayətin üstünü ört bastır edirsə, İlkini günahsız bu zülümlərə qoysa, Allah onun balalarını versin. Belasını balalarından çəksin. Biz 3 il nə keçir ki, öyümüzdə otduğumuz yerdə qapımızın ağzına onu turlayıblar. İndi Şərif deyir, niyə İlkin deyir, bunu keçirməyib? Polisə məlumat verir. Ay Şərif, sən niyə öz cəsədinə baxmayıbsan? Hələ bir İlkinə öyüd nəsiyyət verirsən. Nə ana, nə ata cəsədə baxmayın. Siz deyirsiniz, İlkin niyə söndürmədi? Birinci cəsəd canlı olsa, orada çapalıyar da, düzdürmü? Reaksiya verir, adam bilər canlı tez ona yardım edir. Bu, ölü olduğu məlumdur ki, hərəkətlərindən. Yaxşı, mən sual verim, İlkin yad adam idi. Qonşuydu, bəs sən doğmasıydın. Niyə gecəni evladından keçirmədin, orada getdin, yaxdın? Niyə evladın üçün, bəli, niyə keşik çəkmədin? Allahım bugün ilkin ittiham edirsən, heç baxmadın belə. Bir yad, bir adam qonşu, bir kənd sakin olaraq biz ağladıq, özümüzü öldürdük, onun anası oturdu, gözündən bir damla yaş açıq. Şokdayım, nə şokdadır, nə qətə ana, nə təranadır ki, o fəryad eləmədi balasının yanından keçdi. O balasını gərək o qucaqlayıydı orada, o fəryad eləmədi. İndi də heç bir dənə təsir eləmirdi ona ki, ya bunun balası ölüb, ya bir fəxr eləyir onunla, fəxr. Ana fəxr eləyir balasından ki, bu balası ölüb.